Şəhid Zamin Rüstəmov, Vətən müharibəsinin Füzulidən olan qəhrəmanı. O hələ uşaqkən Qarabağ şəssəsini məlahətli səsi, kövrək qəlbi və vətənpərvər ruhunun vəhdəti ilə ifa edərdi. Onu tanıyanların da sevgisini qazanmışdı Zamin. Torpaqlarımızın azadlığı uğrunda gedən haqq savaşında əsl döyüşçü ruhu ilə iştirak edən Zamin böyük igidlik göstərərək qəlblərdə taxt qurdu özünə. O, ən böyük cəsarətini isə düşmənə əsir düşməmək üçün son gülləsi ilə şəhadətə yüksəlməyi seçərkən nümayiş elətdirdi. Zamin düşmən əlində canlı əsir olmaqdansa şəhidliyi üstün tutdu. Müharibədə ifa etdiyi Qarabağ şikəstəsi ilə hər kəsin sevgisini qazanan Zamin Səxavət oğlu Rüstəmov 2000-ci il oktyabrın 17-sində Füzulinin Yağlıvənd kəndində dünyaya göz açıb. Orta məktəbi əla qiymətlərlə bitirən Zamin məlahətli səsi ilə ifa etdiyi vətənpərvər mahnılarla həmişə qəlblərə yol tapıb. Zaminin hərbiyə marağı hələ uşaq yaşlarından yaranıb. O, dövlət sərhədində həqiqi hərbi xidməti yekunlaşdırdıqdan sonra yenidən orduda xidmətə başlayır. Gizirlik kurslarını uğurla başa vurur. Vətən müharibəsi başlayanda isə kəşfiyyatçı sərhədçi kimi döyüşlərə qatılır. İlk döyüş yolu Cəbrayıldan keçir. Zamin bir sıra kəndlərin düşməndən təmizlənməsində iştirak edir. Cəbrayılın azadlığı uğrunda döyüşlərdə böyük şücayətlər göstərir. Ardınca Zəngilanın azadlığı uğrunda hərbi əməliyyatlarda yaxından iştirak edir. Zaminin son döyüşü oktyabrın 23-də Ağbəndin azad edilməsi istiqamətində olur. Ağbənd qəsəbəsində. Orada mühasirəyə düşüblər. Mühasirəyə düşüblər, döyüşdən sonra mümkün olmayıb çıxmaq, özünün şəhid zirvəsinə qalmışdır. Əsgər yoldaşlarının dediyinə görə döyüşlərdə çox fəal iştirak edib. Vətən uğrunda canından keçdi mənim övladım. Yaxınlarının söylədiyinə görə Zaminin ən böyük istəklərindən biri ali təhsil almaq olub. İndi Zaminin yeganə bacısı Təhminə Rüstəmova şəhid qardaşının yarımçıq qalan arzularını həyata keçirməyi düşünür. Zaminin ailə üzvləri onun şərəfli ömür yolu və müharibədə göstərdiyi qəhrəmanlıqlarla qürur duyurlar. Əsas istəkləri isə Zaminin adının əbədiləşdirilməsidir. Onun çox böyük yüreği vardı. O vətənə, ailəyə çox bağlı uşaq idi. Onun böyük yüreğinə mən fəxr edirəm. Onun musiqi məktəbində oxuyub 5 il. Mən böyük arzum oldu ki, Rüstəmov Zaminin musiqi məktəbinə adı verilsin. O musiqi məktəbinin birinci şəhididə məzun oldu. Bir yanımız onun yoxluğu ilə barışmasa belə, bir yanımız ondan qürur duyuruq, fəxr edirik. Yəni, mən özüm fəxr edirəm ki, mən belə bir qardaşım var. Yəni, bizim başımız ucadır hər yerdə. Yəni, vətən yolunda, millət yolunda, xalq yolunda mənim qardaşım şəhid olub. Buna görə fəxr edirəm. Bildirək ki, Zamin Rüstəmov ölümündən sonra Zəngilanın azad edilməsinə görə və vətən uğrunda medallar ilə təltif edilib. Aytan Nuriyeva, Mirələhbər Hüseynov, Füzuli. Allah rəhmət eləsin.